Salam əziz abituriyentlər, sizi yenə abitur saatında xoş gördük. Bugün yenə biz deməli riyazi hissəni davam etdiririk və riyazi hissədə mən sizə həndəsə bölməsi haqqında məlumat vermək istəyirəm. Həndəsə bölməsi bilirsiniz ilk öncə bucaqlardan başlayır, ona görə də bucaqlar haqqında mən sizə qısa da olsa məlumat vermək istəyirəm. Bucaqlar haqqında biz nə deyə bilərik? Siz bilirsiniz ki, bucaqların növləri var. İti bucaq, düz bucaq, kör bucaq və açıq bucaq. Və bunların dərəcə ölçülərini göstərsək, biz bilirik ki, iti bucaq 90 dərəcədən kiçik olan bucağa deyilir. Düz bucaq 90 dərəcəyə bərabər olan bucaqdır. Kör bucaq 90 dərəcədən böyük, 180 dərəcədən kiçikdir. Açıq bucaq isə 180 dərəcəyə bərabərdir. Demək, bucaqlar bunlardan başqa bilirsiniz ki, var qonşu bucaqlar və qarşılıqlı bucaqlar. Qonşu bucaqlar ortaq tərəfi olan bucaqlara qonşu bucaqlar deyilir. Qonşu bucaqların cəmi 180 dərəcəyə bərabərdir. Yəni, alfa plus beta bərabərdir 180 dərəcədir. Deməli, qarşılıqlı bucaqlar isə bir-birinə bərabər olan bucaqlara deyilir. Qarşılıqlı bucaqlardan şəkildə gördüyünüz kimi A, O, D bərabərdir bucaq C, O, B. Bunlar qarşılıqlı bucaqlardır. Həmçinin A, O, C və B, O, D bucaqlarda bir-birinə bərabər olan bucaqlardır. Qarşılıqlı bucaqları hesabladıqda biz qonşu bucaqların cəmi düsturundan istifadə edə bilirik. Yəni, burada qonşu bucaqlar hansı olur? A, O, C və C, O, B bucaqları. Bunların da cəmi 180 dərəcəyə bərabərdir. Bizim ümumi qabiliyyət testində ən çox rast olduğumuz iki paralel düz xətti ikinci bir düz xətlə kəsdikdə əmələ gələn bucaqlar haqqında məsələlərə çox tez-tez rast oluruq. Ona görə də iki paralel düz xətti üçüncü düz xətlə kəsdikdə alınan daxili bir tərəfli bucaqların cəmi 180 dərəcəyə bərabərdir. Yəni, burada şəkildə görürsünüz ki, 3-lə 5 daxili bir tərəfli bucaqlardır və bunların cəmi 180 dərəcəyə bərabərdir. Sonra həmin iki paralel düz xətti, yəni A və B düz xətlərini hər hansı bir C düz xətti ilə kəsdikdə alınan xarici bir tərəfli bucaqların cəmi də 180 dərəcəyə bərabərdir. Burada 2 və 8 bucaqları xarici bir tərəfli bucaqlardır və onların cəmi 180 dərəcəyə bərabərdir. İndi isə biz sizinlə məsələlərə müraciət edək, hansıları ki, deməli, ümumi qabiliyyət testlərində rast olunur. Belə bir məsələlərə müraciət edək, məsələnin şərtini əvvəlcə oxuyaq. Kvadratın qarşı tərəflərini birləşdirən parça kvadratın tərəfi ilə 70 dərəcəli bucaq əmələ gətirir. Mən indi bunu sizə lövhədə şəklini çəkərək lövhədə göstərim. Bizə verilir bir dənə, deməli, kvadrat verilir. Kvadratın diaqonalı göstərilmişdir. Siz bilirsiniz ki, kvadratın diaqonalı onun deməli, tən iki yerə bölür və kvadratın hər bir bucağı 90 dərəcəyə bərabər olduğuna görə kvadratın hər bir bu diaqonalı onu 45 dərəcəli bucağa bölür. Sonra hər hansı bir düz xətlə biz bunu kəsirik. Bunu kəsdikdə alınan bu alfa bucağıdır və bizdən tələb olunur, tapmalıyıq biz, deməli, bunun alfa bucağının nəyə bərabər olduğunu. Bunu hesablamaq üçün biz nə edirik? Deməli, qonşu bucaqlardan istifadə edirik. Əgər bura 70 dərəcədirsə, deməli, qonşu bucaqların cəmi biz bilirik ki, 180 dərəcə olduğuna görə 180 dərəcədən 70-ni çıxanda qalır 110 dərəcə. Və mən sizə bayaq dedim ki, kvadratın diaqonalı onun bucağını tən yarı bölür. Yəni, diaqonal tən bölən sayılır. Ona görə də bunun bu hissəsi bizdə olur 45 dərəcə. Və bunu hesablayırıq. Bilirik ki, üç bucağın daxili bucaqlarının cəmi 180 dərəcəyə bərabərdir. Buranı da göstərək hər hansı bir x-lə. Və biz göstəririk ki, 45 dərəcə toplansın 110 dərəcə, bərabər toplansın
qısdı və bərabərdir 180 dərəcə. Yəni, bunun bütün cəmi 180 dərəcəyə bərabərdir. Üç bucağın daxili bucaqlarının cəmi və mən onun içərisini sizə iştirixlə göstərirəm ki, yalnız bu üç bucaqdan söhbət gedir. Buradan biz x-i tapırıqsa, 180 dərəcədən çıxırıq, 110-un üstünə 45 gəldikdə eləyir 155 dərəcə. Və bu 155 dərəcəni biz çıxırıq. 180 dərəcədən 155 dərəcəni çıxırıq. X bərabərdir. 180-dən 155-ni çıxdıqda biz alırıq 25 dərəcə. Və qayıdırıq burada. Deməli, X-in əvəzinə mən burada yaza bilərəm 25 dərəcə. Nəyə görə şəkildə mən X-i silib sizə 25 dərəcə göstərdim? Ona görə ki, görürsünüzsə, bunlar qarşılıqlı bucaqlardır. Və 25 dərəcəyə bir qarşılıqlı bucaq 25 dərəcəyə bərabərdirsə, qarşılıqlı bucaqlar bir-birinə bərabər olduqdan alfa bucağı da bizdə nə olur? 25 dərəcəyə bərabər olur. Ona görə də bizim cavabımız olur B bəndi. Deməli, məsələnin öz cavabına da baxsaq, görürsünüz ki, cavabımız bərabərdir 25 dərəcəyə. Növbəti məsələyə diqqət yetirək. Növbəti məsələdə bizə görürsünüz ki, verilibdir M nöqtəsi və ABC üçbucağının AC tərəfi üzərində olduğu göstərilmişdir. Həmin məsələni də biz deməli yazaq, şəkildə göstərək və ondan sonra həllini bir yerdə edək. Bizə verilibdir bir dənə üçbucaqdır, hansı ki görürsünüz ki, yəni, ixtiyarı üç bucaqdır, heç bir tərəfi bir-birinə bərabər deyil. Bunun nöqtələri göstərilib A nöqtəsi, B nöqtəsi, deməli, C nöqtəsi və bu, bunun deməli, tərəfini kəsir. Bunu da göstəririk M nöqtəsi ilə. Burada bizə deyir ki, bucaq A bərabərdir 40 dərəcə. Mən bunu göstərirəm ki, bucaq A-mız 40 dərəcə. Sonra bucaq C bizə verilibdir 35 dərəcədir. Məsələnin şərtində deyilir ki, MA və MB kəsikləri bir-birinə bərabərdir. Yəni, göstərirəm MA bərabərdir, MB-dir. Bunlar bir-birinə bərabərdir və bizdən tələb olunur. Biz tapmalıyıq bucaq M, B, C nəyə bərabərdir? Şəkil üzərində qeyd edək. Yəni, MA bərabərdir MB-yə. Burada məlum olur ki, A, M, B bucağı bizdə bərabər yanlı üç bucaqdır. Və üç bucağın daxili bucaqlarının cəminə qayıdırıqsa, üç bucağın daxili bucaqlarının cəmi 180 dərəcəyə bərabər olduğundan onu da göstərək, bucaq A toplansın, bucaq B toplansın bucaq C bərabərdir 180 dərəcədir. Burada A və C bucaqlarının qiymətini yerinə yazırıq. Yəni, 35 dərəcə toplansın 40 dərəcə və toplansın B bucağı haqqında bizə məlumat yoxdur, bərabərdir 180 dərəcəyə. Buradan bucaq B bərabərdir, 180 dərəcədən çıxırıq, 35-in üstə 40 gəldikdə 75 dərəcə eləyir, həmin 75 dərəcənə çıxırıq. Deməli, bucaq B bərabərdir, 180-dən 75-ni çıxdıqda bizdə qalır 105 dərəcə. İndi bax, burada B bucağının özü tam 105 dərəcəyə bərabər oldu. Və biz bərabər yanlı üç bucağın xassəsinə qayıdırıq ki, bərabər yanlı üç bucağın yan tərəfləri bərabər olduğuna görə oturacağa bitişik bucaqları bir-birinə bərabərdir. Yəni, bura 40 dərəcədirsə, bura da 40 dərəcəyə bərabərdir. Və biz bilirik ki, B bucağı tamamilə 105 dərəcə olduğuna görə bir hissəsi 40 dərəcədirsə, ikinci hissəsi olur 65 dərəcə. Yəni, belə məlum olur ki, bucaq M, B, C bərabərdir 65 dərəcədir. Və bizim cavabımız olur C bəndi. Ona görə də göstəririk ekran vasitəsilə də. Misalın cavabı elədi 65 dərəcəyə bərabər oldu. Növbəti
məsələyə fikir verək. 400 xəttin kəsişməsi zamanı alınan bucaqlardan bəzisinin böyüklüyü göstərilmişdir və bizdən alfa bucağını tapmaq tələb olunur. Deməli, alfa bucağını tapmaq üçün mən yenə sizə lövhədə həmin şəkli çəkib, burada yalnız və yalnız şəkil üzərində işləməliyik. Deməli, bizə verilibdir, bunun şəklini çəkək. Bura göstərilibdir bizdə 40 dərəcədir. Bura 20 dərəcədir və bu hissəsi isə 110 dərəcədir. Biz tapmalıyıq alfa bucağının nəyə bərabər olduğunu. İndi baxaq, birinci üç bucağa qayıdırıq. Bax, bu üç bucaq 20 dərəcə, 40 dərəcə. Mən sizə çox nazik şəkildə bunun içərisini ştrixləyirəm ki, görəsiz. Bax, bu üç bucağı nəzərə alırıqsa, 20 dərəcə, 40 dərəcə, üç bucağın daxili bucaqlarının cəmi 180 dərəcə olduğuna görə, 20-nin üstünə 40 gəlirik, 60, 180-dən 60-ını çıxdıq da eləyir 120 dərəcə. Deməli, bu hissəmiz elədi 120 dərəcə. 120 dərəcəyə bərabər olduqda qonşu bucaqların cəmindən istifadə edirik. Bura 120-dirsə, onda bura 60 dərəcəli, yəni qonşu bucaqların cəmi 180 dərəcəyə bərabərdir. Qayıdırıq bu tərəfə. 110 dərəcədirsə, qarşılıqlı bucaq olduğuna görə bunun bu hissəsi də 110 dərəcədir. Və ümumi şəkildə belə götürürüksə, 180-dən 110-du götür çıxdıq da, bura oldu 70 dərəcə. Və biz bilirik ki, qarşılıqlı bucaqlar bir-birinə bərabərdir. Bura 70-dirsə, bunun bu hissəsi də elədi 70 dərəcə. Və üç bucağın daxili bucaqlarından istifadə edirik. Alfa plus 60, toplansın 70, bərabərdir 180 dərəcə. Alfa bərabərdir 180 dərəcədən çıxırıq 130 dərəcə. Alfa bərabərdir, aldıq 50 dərəcə. Deməli, alfa bucağının 50 dərəcəyə aldığı məlum oldu. Cavabımız edir bizdə, deməli, A variantı 50 dərəcəyə bərabərdir. Beləliklə, bizə ayrılan vaxt sona yetdi. Mən sizinlə sağollaşıram. Sağ olun, salamat qalın.